Gürcüstanın baş naziri Georgi Kvirikaşvili istefa verib. Kanalın verdiği xəbərə görə baş nazir istefasını hökumətin 13 iyun iclası zamanı bəyan edib. Baş nazir bildirib ki, istefasının əsas səbəbi hökumət daxilində olan bəzi şəxslərlə fikir ayrılığının olmasıdır. Gürcü Arzu partiyasından baş nazir seçilən Kvirikaşvili Gürcüstanda daha çox biznesmen Bidzina İvanaşvili'nin marioneti kimi tanınırdı. Gürcü istimaiyyəti hazırki baş nazirin İvanaşvili tərəfindən idarə olunduğunu deyirdi. Qeyd edək ki, son 2 ayda Gürcüstan paytaxtı Tbilisi şəhərində aramsız etiraz aksiyaları keçirilməkdə idi. Son 2 həftədə baş tutan aksiyalarda etirazlar birbaşa olaraq Kvirikaşvilinin istefasını tələb edirdilər. Qeyd edək ki, Kvirikaşvili ötən ilin may ayında Tbilisi şəhərindən oğurlanaraq Azərbaycana təhvil verilmiş Azərbaycanlı jurnalist Əfqan Muxtarlının işinin əsas təşkilatçısı hesab olunurdu.